İmam Hüseyin əleyhissalam şəhadətə çatıb, Allah yolunda öldürülüb və Zeynəb bu cəhətdən razıdır, şaddır, nikbindir. Xütbəsində deyir, şükür olsun o Allaha ki, əvvəldə bizə xoşbəxtlik bəxş elədi, sonumuzu isə şəhadət və rəhmətlə bitirdi. Yəni, şəhadət bizim üçün qəmli yox, şad bir hadisədir. Şükür olsun Allaha ki, bizə şəhadət qismət elədi, bizi kəramətdə elədi. O zalim ondan soruşanda ki, Kərbəlada nə gördün? Dayanmadan, fasiləsiz cavab verir ki, ma rəeytu illa cəmila, gözəllikdən başqa heç nə görmədim. Kərbəlanın o müsibətində gözəllik gördüm. İmam Hüseyin əleyhissalamın başsız bədəninin yanına gələndə ilk söz ki deyir, o bu olur ki, İlahi təqəbbəl minna hazəl qəlil, bu kiçik qurbanı bizdən qəbul elə. Başdan başa razılıq, sevinç, şadlıq görürük Zeynəbin vücudunda. Bu məntiqdir və ağıl məntiqidir. Ağıl məntiqi ilə məsələyə yanaşanda görürük ki, Hüseynin şəhadəti böyük bir iftixar və uğurdur Zeynəb üçün. Hüseyn Allaha qovuşub, dini müdafiə eləyib. Amma bu yandan da eşq məntiqi var. Eşqin məntiqi başqadır. Bu məntiqi Zeynəbdə də görürük. Bir yandan iftixar eləyir, bir yandan da bilir Hüseyin cənnətə gedib. Amma onu aşiqlərdən soruşun ki, bir aşiqin məşuqunu gözü qabağında doğrasalar, onun ürəyinə necə dağ çəkilər? Onu aşiq olanlar bilir və Zeynəbin ürəyinə çəkilən dağ bu səbəbdəndir. Çünki birini sevdinsə, razı olmazsan ayağına tikan batsın. O ki qala ona o qədər zərbə vursunlar. Bu cəhətinə qəmlənir, Allaha qovuşmaq cəhətinə sevinir. İmam Hüseyin özü də belə idi. Başdan başa razılıqdır, əvvəldən axıracan rizən bi qəzaik, ilahi səndən gələn şeylərə razıyam. Əli Əkbəri meydana göndərir razılıqla. Heç bircə dəfə demir ki, oğlum sən getmə. Birinci icazədə Əli Əkbəri göndərir. Həzrət Əbəlfəzi göndərir. Bu ağıl məntiqidir, amma bu yandan Hüseyin aşiqdir. Hüseyin aşiqdir və Əli Əkbər doğranandan sonra ki, Əli Əkbər özü dili ilə deyir ki, atacan, görürəm ki, Peyğəmbər əlində mənə cənnət suyundan gətirib. Bilir o Allaha qovuşur, amma aşiqdir deyə öz sevdiyi şəxsin Əli Əkbərin doğranmasına səbr eləyə bilmir. Üzü üstə yerə yıxılır və deyir, və aləd dünya bə'dəkəl əfa, səndən sonra kül olsun bu dünyanın başına. İki şey eyni insanda görürük. Həm razılıq, həm qəm, kədər, qüssə. Razılıq ağlın məhsuludur, qəm, kədər eşqin məhsuludur. İnsan birinə aşiq olarsa, zərrə qədər əziyyət çəkməsinə tab gətirməz, dözməz. Zeynəb də belədir. Zeynəbə baxırıq, bir yandan baxırıq, görürük ki, razılıqla qəbul edir qardaşının şəhadətin. Amma bir yandan baxırıq, düşmən deyir, Zeynəb elə ağladı ki, dostu və düşməni ağlatdı. Bir yandan aram qəlblə Allaha ibadət eləyir. İmam Səccad deyir, Kərbəladan Şama qədər nə qədər dayanacaqlar var idi. Hər birində bibim Zeynəb müstəhəb namazlarını da tərk eləmədi. Aşura gecəsi idi, qan tökülüb, bütün əzizlər şəhid olub. Həzrət Səccad deyir, mən durdum gecə, yuxudan oyandım, gördüm bibim ibadət mehrabında dayanıb, əllərini qaldırıb göyə deyir, ilahi əl-əf, aram qəlblə Allaha ibadət eləyir. Bu aramlığı, bu şadlığı görürsən, digər tərəfdən sevdiyi şəxsin qılınclanmasına razıdır. Və Zeynəbin fəziləti elə bundadır ki, sinəsinə dağ çəkilən şeyə deyir ki, ma rəeytu illa cəmila. Qəm, qüssə mənzərəsinə deyir ki, gözəllikdən başqa bir şey görmədim. Yoxsa bir insan bir bağa girə, güllərə baxa, deyək ki, nə gördün orada? Deyər, gözəllik gördüm. Bu sözün bir o qədər fəziləti yoxdur. Heç bir fəziləti yoxdur. Amma sinəsinə dağ çəkilən adam o dağın, bəlanın içində gözəlliyi tapa və gözəlliyi görə, o, Həzrəti Zeynəbin üstünlüyüdür və fəzilətidir. Ağlınla məsələyə yanaşanda xanım Zeynəbin Hüseynin şəhadətinə heç ürəyinin dərinliyində də heç bir etirazı yoxdur.
ancaq şükür var. Amma aşiqdir deyə qəlbi də yanır. Odur ki, eyni zamanda həm qəm halındadır, həm şadlıq halında. Ümumiyyətlə, kamil insanlar belə insanlardır. Onlarda iki zid şey eyni vaxtda olur. Biz onu başa düşə bilmirik. Hədislər var ki, müminin imanı kamil olanda ümidlə qorxu arasındadır. İki hal onda eyni zamandadır. Bir ümid, bir qorxu. Ümid eləyəndə elə eləyir, elə bil ki, bütün insanların günahı ilə gedib Allahın qapısına, Allah onu bağışlayır. Belə ümid eləyir. Allahdan qorxanda elə qorxur, sanki bütün peyğəmbərlərin savabı ilə gedib Allah qəbul eləməyib. Bir insan eyni zamanda həm bu halda ola, həm o halda bu kamil insanlara xas xüsusiyyətdir. Əvvəldən deyir ki, nəhya ma'hu və nəmutu ma'ah. Biz Hüseynlə yaşayıb, Hüseynlə də öləcək lazım olarsa. Bu bəla dəryasına baş vurur və zərrə qədər sarsılmır. Bəlanı ağuşuna alır. Siz təsəvvür edirsiniz, Kufədə o qədər düşmənin müqabilində, insan selinin müqabilində bu qədər ürəyinə dağ çəkilmiş xanım, deyir, Kəzavərin üstündə dayanan kimi tarixçilər yazır. Özdə ən mötəbər tarixdir İmam Hüseynin bu tarixi. Deyir, xanım Zeynəb qalxdı ayağa, barmağını, əlini işarə ilə qaldırmaqla o insan seli, şadlıq eləyən, sevinən insanların bir anın içində nəfəsləri həbs oldu sinələrində. O əzəmətlə deyəndə onların qabağında və danışmağa başlayandan sonra deyir, insanlar boylanırdılar ki, deyəsən Allahın şiri əleyhissalam gəlib Zeynəbin dili ilə danışır. Eyni ilə əleyhissalamın o xütbələri onların yadına düşdü. Yezidin sarayında Hüseynin başı Yezidin qabağında deyir, Əminəl ədil yəbnət tüləqa. Ay azad olunmuşların oğlu Yezidə deyir. Heç bu ədalətdəndir ki, öz uşaqların yanında oturub Peyğəmbər balalarını əsir eləmişsən. Sən mənim cəddimin əli ilə sənin əcdadların azad olub. İndi sən elə bilirsən ki, bizi əsir eləmişsən. Eyni ilə Əli əleyhissalamın məntiqi ilə danışır. Əli ilə Muaviyyənin məktublaşması var. Muaviyyə Həzrət Əliyə təhqiramiz söz yazır. Nəuzubillah deyir, ay Əli, yadıva sal o gün işi, kürkmüş dəvə kimi sənin boynuna kəndir salıb apardılar beyyətə. Dəvənin boynuna necə kəndir salarlar, səni də elə. Həzrət Əli əleyhissalam cavab yazır, deyir, düz deyirsən, mənim boynuma kəndir salıb apardılar, amma sən məni təhqir eləmək istəyirdin, əslində tərif elədin. Sən özün etiraf elədin ki, mən öz xoşuma zülmün qapısına getmədim, zalimin qapısına məni boynumda kəndir apardılar. Bu mənim iftixarımdır, sən bunu mənə əskilik bilirsənsə, bu mənim fəzilətimdir ki, mənim boynuma zəncir salıb, kəndir salıb, onların qapısına apardılar. Sən əslində məni tərif elədin. Zeynəb də baxır Yezidə, deyir, sən elə bilirsən, qollarımızı bağlamaqla bizi zəlil eləmirsən. Biz zəlil olmuşuq, sən əzizsən, amma tam əksinədir. Allah bizə Hüseynin şəhadəti ilə izzət verdi. Biz azadlığımızı qorumaq üçün qolumuza zəncir salınmasına razı olduq. Ruhunun azadlığını ortaya qoyur. Əmir kimi danışır, əsir kimi yox. Heç bilinmir Yezid ki, taxta oturub o əsirdir, yoxsa Zeynəb ki, qolları bağlanıb əsir odur. Əsir kimdir bilinmir. Qolu bağlı Zeynəb, hər şeyini əldən vermiş bir xanım, taxt üstə oturan o zalıma qələbə çalır. Öz vüqarı ilə, öz dözümü ilə, öz əzmi ilə və mübarizəsi ilə. Amma eyni zamanda səhnə dəyişir. Birdən Hüseynin yaralı başı ki, Yezidin müqabilindədir. Görür ki, söz acizdir. Söz aciz olanda qamçı çıxardıb İmam Hüseyin ağanın dodaqlarına vuranda orada eşq məntiqi, ağıl məntiqini əvəz eləyir və dillər Zeynəb çox yana-yana ağlayır İmam Hüseyini o vəziyyətdə görəndə və Yezidə deyir ki, indi birdən qapı açılsa və Peyğəmbər içəri daxil olsa və öz qucaqladığı başı bu vəziyyətdə görsə, sən ona nə cavab verərsən? Onda sən nə deyərsən? Sən haqq iş görmüsən, düz iş görmüsən? Həzrəti Zeynəbin bütün fəziləti bundaydı ki, İmam Hüseyin əleyhissalamın aşıqı idi. Bir nəfər deyir, ikisi də uşaq idi. Zeynəb uşaq idi, Hüseyin gedirdi, görürdüm əyilir, üzünü qoyur İmam Hüseynin ayağını qoyduğu torpaqdan öpür. O qədər uşaqlıqdan İmam Hüseyinə aşiq idi. Evinə elçi gələndə
şərt qoyur Abdullah ibn Cəfərə, deyir, mən bir şərtlə sənin yoldaşın olmağa razıyam, bu kəbini qəbul edirəm ki, ürəyim istəyən vaxt Hüseyni görə bilim, mənə mane olmayasan. 2 gündür evlənib, gəlin köçüb, deyirlər, xidmətçi görür ki, çox ağlayır, dözə bilmir, bir gün İmam Hüseynsiz dayana bilmir. Bu bizə qəribə gəlsə də, bu bacı-qardaş məhəbbətidir, bu insanın öz imamına məhəbbətidir. İmama qəlbən bağlanmaqdır. Bir evindən çıxmaq istəyir, xidmətçisini göndərir, get gör, Hüseyn icazə verir, gəlim. Deyir, mən yolda gedirdim, gördüm İmam Hüseyn də dözə bilməyib, gəlir Zeynəbin evinə tərəf. Yolda qarşılaşdıq, dedim, bacın Zeynəb sənsiz qala bilmir, deyir, mən də gedirəm onun görüşünə. Deyir, onlar İmam Hüseyn içəri daxil olanda o necə onu qarşıladı, onlar necə görüşdülər, nə halda oldular, onu ancaq görmək lazım idi ki, bunlar bir-birinə nə qədər bağlı idilər. Bu qədər İmam Hüseynə aşiq idi, odur ki, ilahi məntiqi qəbul edirdi, eyni zamanda Hüseynin dağına dözə bilmirdi. Ömrünün axırına qədər Hüseyn dedi, ağladı və deyirlər, İmam Hüseyn şəhid olandan sonra bir dəfə yemək pişirmədi özü üçün. Və bircə dəfə də sərin su içmədi. Ancaq onun dağı ürəyində olan halda yaşayırdı. Və axır saatlarından yazırlar, deyirlər, biz gəldik, gördük, ancaq ya Hüseyn deyir axır saatlarında. Və o dünyasını dəyişəndən sonra xanımlar deyir, istədik ki, ona qusul verək, gördük, əlini qoyub ürəyinin üstünə, bu halda dünyadan köçüb. Və deyir, biz əlini ayıranda gördük, nəyisə sıxıb ürəyinə bu şəkildə dünyasını dəyişib xanım Zeynəb. Əlini ayıranda deyir, biz gördük, İmam Hüseyn əleyhissalamın qanlı köynəyini ürəyinin üstünə sıxıb və o şəkildə dünyasını dəyişib Həzrəti Zeynəb. Xanım Zeynəbin dərəcəsi, məqamı çox uzadı. Mən bir cümlə deyim, sözümü tamamlayayım ki, inşallah onun şəhadət günündə, onun vəfat günündə 2 rükət namaz mümkün olsa hədiyyə eləyək xanım Zeynəbə və onun qapısına gedək, ona təvəssül eləyək, Allah'a Həzrəti Zeynəbə and verək. Bilirsiniz, bu bir əməldir ki, İmam Hüseyn əleyhissalamdan baş verib, çox nadir hallarda o baş verir. Məsum kiməsə deyə məni dua elə, bu çox az olan bir şeydir. İmam Hüseyn əleyhissalam meydana gedəndə xanım Zeynəbə baxır, deyir, bacı, gecə ibadətlərində məni dua eləyərsən. İltiması dua deyir Həzrəti Zeynəbə, sonra gedir meydana tərəf. Yəni bu Zeynəbin əzəmətinə işarədir ki, İmam Hüseyn əleyhissalam onun duasını istəyir, ondan dua eləməsini istəyir. Odur ki, bu günlərdə Həzrəti Zeynəb qapısına gedək və Allah Həzrəti Zeynəbin ehtiramına bizim ürəyimizdə olan dərdlərimizə, hacətlərimizə dərman eləyər inşallah. Allah bizi dünyada Həzrəti Zeynəbin ziyarətindən, qiyamət günü şəfaətindən binəsib eləməsin inşallah.